Herkese salam. Size bir sayt barada məlumat vermək istəyirəm. AliExpress saytını yəqin ki, bir çoxları tanıyır. Bu internet mağazı olan AliExpress saytıdır və bu sayt üçün bir əlavə var. Hansı ki, bu əlavə vasitəsilə bir sıra işlərinizi rahat şəkildə görə bilərsiniz. Bu AliPrice əlavəsidir. Siz bu sayt vasitəsilə hər hansı məhsulun qiymət fərqliliyini izləyə bilərsiniz. Məsələn üçün, hər hansı bir məhsulun girirsiniz AliExpress-də və burada ona oxşar müxtəlif satıcılarla eyni məhsulu müqayisə edə bilərsiniz, qiymət endirimi xəbərdarlığı ala bilərsiniz, satıcı reytinglərini təhlil edə bilərsiniz, məhsul haqqında olan videolara baxa bilərsiniz. Hər hansı bir məhsul üçün onun səhifəsinə girmək lazımdır. Burada həmin məhsulun digər satıcılar tərəfindən qiymətlərinə baxa bilərsiniz və müqayisə üçün, özünüz üçün müqayisə edə bilərsiniz. Hansı tərəfdə ucuzdursa, əlverişlidirsə onu ala bilərsiniz və qiymət fərqinə də baxa bilərsiniz. Hansı tarixdə, hansı qiymət olub bu məhsul. Burada isə bu bölümdə alıcıların həmin məhsul haqqında videolarını paylaşıblar, baxa bilərsiniz. Bu bölümdə satıcının reytingini təhlil edə bilərsiniz. Məsələn üçün, bu satıcının etibarlılığı o qədər də təsdiq olunmur. Bu satıcıdan yəni, narazı olanların sayı da az deyil. Price əlavəsi çox lazım olan bir əlavədir. İşləmək üçün aşağıda link qoymuşam. İşləyə bilərsiniz AliPrice əlavəsini.